Kənd Təsərrüfatı Nazirliyinin Qubada yerləşən Meyvəçilik və Çayçılıq Elmi Tədqiqat İnstitutu ilə İngiltərə şirkəti arasında birgə məhsənin yaradılması haqqında razılıq əldə olunub. İngiltərədən gətirilən çiyələk, moruq və böyürtkən bitkiləri sınaq müddətində institutun təcrübə bazasında becərilib. Bu bitkilərin yerli iqlim şəraitinə uyğunluğu, məhsuldarlığı istiqamətində müsbət nəticələr əldə edilib. 2 ay müddətində yaradılması nəzərdə tutulan birgə məhsədə işlər 3 mərhələdə həyata keçiriləcək. Əvvəlcə İngiltərədən yerli iqlim şəraitinə uyğun gilə meyvə sortları gətiriləcək. Sonra həmin sortların stil və tingləri yetişdirilərək artırılacaq. Son mərhələdə isə gilə meyvə becərmək istəyən fermerlər həmin stil və tinglərlə təmin olunacaqlar. Yeni bu İngiltərə sortları məhsuldarlığı ilə və eyni zamanda daşınma qabiliyyətinin çox yüksək olması ilə fərqlənəcəkdir ki, bu da məhsulun ixrac yönümlü olmasını təminat verəcəkdir. Yəni, əsas fərq bundan ibarətdir ki, ixrac yönümlü məhsulun istehsalı Azərbaycanda genişlənsin.